Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın liderliği etdiyi Hakim Ədalət ve İnkişaf Partiyasının İstanbul Baxçalı Evler rayonu üzrə kommunikasiya ve seçki bürolarına silahlı hücum olub. Məlumata görə yerli vaxtla 22-15 radələrində baş veren hadisədə ölen veya yaralanan olmayıb. İnsidentdən dərhal sonra partiyanın İstanbul şəhəri üzrə rəhbəri Osman Nuri Kabaktepe silahlı hücumu pisliyib. Bu saldırıyı gösteren zavallıların da bilmesini isteriz. Hiçbir ateş, hiçbir mermi, hiçbir saldırı bizi durduğumuz yerden döndüremez. Bizi istikametimizden saptıramaz. Bizi çalışmalarımızdan, azmimizden ve gayretimizden zerre derecede bir azalma ve eksilmeye neden olmaz. Qeyd edək ki, hadisə yerinə çox sayda polis əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Xatırladaq ki, bundan əvvəl müxalif İYİ Partiyanın İstanbul şəhərindəki mərkəzi binasına da silahlı hücum olmuşdu. Martın 31-də baş verən həmin hadisədə də ölən və ya yaralanan olmamışdı.